Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Güclü dəstəyə görə dostum Cənab Erdoğana və Türkiyə xalqına təşəkkür edirəm. Rusiya hərbi gəmilərinin Qara dənizə keçməsinə qadağa qoyulması və Ukraynaya əhəmiyyətli hərbi və humanitar dəstək bugün son dərəcə vacibdir. Big Az Axar Azakistinadan xəbər verir ki, bunu Ukrayna Prezidenti Vladimir Zelenski Twitter səhifəsində yazıb. Ukrayna xalqı bunu heç vaxt unutmayacaq, Zelenski bildirib.